o mallay İdris oğluna 15 yaşında həddi ki təklif olub, buluğ həddinə yetişib, təklif həddinə yetişib, bir də mərzis tutub cəmat Heyranda qalıb. Buna deyiblər ki, bunun bu ad günün bu boyda keçirsən, toyunu yenəyəcəsən. Tirci <laughs> toyu ilə belə yüngül varı dördüncə o şad gün, o əsas gün qeyd olunmalı gün yadda qalancur qadir deyir ki, əslən orada yadda qalmalı, heç bir şey, bir şey yoxdur. Yadda qalmalı budur. Təklif gəlib boynuna. 3 dənə şey müştərəkdir. Həssəl şərqi baxımdan, istə ictimai baxımdan, hətta müasir, eee, dünyəvi hüquq baxımından. Uşaqdır. Bəli. Dəlidir. Bəli. Heyvandır. Heç birinə nə heçinə istənilmir, heç birinə qarşı heç bir cəza tədbiri yoxdur. Bəli. Heç bir məsuliyyət də daşımırlar. Bəli. Hansı dəlində tutub məsəl edam eləyiblər? Ki bu məsələn bu vurub kiminsə başını partladı. Dəlidir də. O yoxdur. Uşaq uşaqdır. Bunun da yoxdur. Nə hüquqi baxımdan, nə belə baxım. Nə də biz özümüzdə ki, avşadır uşaq da da nə edir. Yaxşı. Heyvanat da onun kimi. Bəli. Bu mollar deyir ki, deyir siz elə bilirsiz bunun toyu böyük məclisdir. Toyundan olub iki nəfər barışıb. İki nəfər razılaşıblar, bir-birinə qoşulublar. İslamda da çox əhəmiylidir. Amma burada Allah bunu dələdən ayırıb. Bəli. Uşaqdan ayırıb, heyvandan ayırıb. Allah bunun üçün bir dənə qapı açıb fəna fillaha yetişməkdən ötürür. Seyr-üs-suluk eləməkdən ötürür. Gedib ilahiyə qoşulmaqdan ötürür.